analar, əziz atalar, əziz məktəblilər və tədbirimizin iştirakçıları. Tədbirimizə başlamamışdan öncə Azərbaycanımızın ərazi bütövlüyü uğrunda öz şirin canlarından keçən igid qəhrəman şəhid qardaşlarımızın əziz xatirəsini bir dəqiqəlik sükutla yad eləyək. Allah cəmi şəhidlərimizin məqamını uca eləsin. Bəli, bugün Mahmudov Elçin qardaşımızın şəhid olduğu günə, anım gününə yığışmışıq. Bugün burada hər birimizin iştirakımız şəhid ailəsinin, şəhidimizin həyat yoldaşı üçün, övladları üçün bir qürur mənbəyinə çevrilir. Çünki bu oğullarımız niyə döyüşüblər, nəyə görə döyüşüblər? Biz azad firavan yaşayaq ona görə. Bizim şagirdlərimiz rahat təhsil alsınlar ona görə. Hər birimiz evimizdə rahat oturaq ona görə. Ailəmizlə, uşaqlarımızla birlikdə. Mən bunu həmişə deyirəm, bu şəhidlərimiz öz evlərinin çırağını söndürüb bizim evin çırağını yandırıblar. Təmas xətti boyunca hər birimiz gedirdik, gəlirdik və o dağlara baxırdıq. Və deyirdik ki, görəsən o dağlara biz gedəcəyik yoxsa yox. Və bir söz var idi. Deyirdik ki, orada bir kənd var uzaqda. O kənd bizim kəndimizdir. Getməsək də, gəlməsək də o kənd bizim kəndimizdir. Düzdür, ürəyimiz o kəndlə döyünürdü. Amma o kəndə biz ancaq qıraqdan baxa bilərdik. Şəhidlərimiz, qazilərimiz, veteranlarımız o baxmağımızı gerçəkləşdirdilər. Heç kəsin ağlına gəlməyən bir iş gördülər. İndi görək, biz də vətəndaş olaraq, onlar öz missiyasını yerinə getirib, torpağımızı alıb veriblər. Bilirəm, biz hər birimiz o torpağa gedəndə birinci sözümüz olur ki, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, veteranlarımızı qorusun. Amma görüm, bunu dildə deyirik də, Xan əminin Allah ona qəni-qəni rəhmət eləsin. Onun bir gözəl sözü var idi. Sən vətəni uşağa sevdir. Evdən, məktəbdən, bağçadan və cəmiyyətdən. Allah onun məqamını uca eləsin. O, burada yanımızda olmasa da, onun ruhu bu günlərin buradadır. Hər bir tədbirimizdə gəlib məktəblilərə, gənclərə böyük örnək və onlara öğüt nəsihət verir. Bunun özü də bir vətənpərvərlikdir. Bax, bu oğulların hamısı Xan əmi kimi igid qəhrəman oğulların, Müşfiq kimi qəhrəman oğulların hamısının davamçılarıdır. Allah hər birinin məqamını uca eləsin. Bugün burada şəhid anaları ilə, şəhid ataları ilə yanaşı şəhid ailələrinin İşləri üzrə şöbə müdürü Samir müəllim iştirak edir. Biz artıq indi qürurla deyirik ki, Kəngərli kəndinin nümayəndələri, sakinləri bu günlərin burada iştirak edir. Kəngərli kəndinin icra nümayəndəsi və Quzanlıbir qəsəbəsinin icra nümayəndəsi kollektivi ilə burada iştirak edir. Quzanlıbir qəsəbə tam orta məktəbinin müəllim şagird kollektivi iştirak edir. Rahib Məmmədov adına Döyüş Şöhrət Muzeyinin rəhbəri Sahib müəllim burada iştirak edir. Veteranlar Birliyinin sədri Elşən müəllim burada iştirak edir. Hər birimizin burada iştirakımız o şəhid ailəsinin
bir növ yarasına bir balaca məlhəm çəkir. O sakinlər hər biri bilməlidir ki, istər o sakinlər, istər bütün Azərbaycan xalqı onu bilməlidir ki, biz balacadan böyüyə hər birimiz şəhidlərimizə borçluyuz. Onu dildə deməyək. Ümumilli liderimiz Heydər Əliyev bu sözlə deyirdi. Deyirdi ki, Azərbaycan xalqı böyükdən balacaya qədər hər biri şəhidlərimizə borçludur. Şəhid ailəsinə borçludur. İstər mən, istər xalqım, hər birimiz şəhidlərimizə borçluyuq. Çünki onlar bizim alnımızdan o ləkəni götürdü. Çiynimizdən ağır yükü götürdü. Ana bacılarımızın yaylığı ayaq altındaydı. Heç bir dövlətdə biz yekə-yekə danışamırdık. Heç birimiz. Amma bu günlərim qürurla deyirik ki, biz Azərbaycanlıyıq. 44 günə və antiterrorda 23 saat, 23 dəqiqəyə vətən birləşdi və bir oldu. Mən sözü Samir müəllimə vermək istəyirəm. Şəhidimizin döyüş yolundan danışsın. Buyurun. Mən də salamlayıram şəhid analarını, şəhid atalarını, tədbir iştirakçılarını, məktəblilərimizi, tədbirin qonaqlarını. Bugün ətrafına yığışdığımız qəhrəman Mahmudov Elçin 1998-ci ildə Ağdam rayonunun Quzanlı qəsəbəsində dünyaya göz açıb. Orta məktəbi köçkün bitirdikdən sonra hərbi xidmətə olan borcunu xidmətini bitirdikdən sonra isə 2019-cu ildən Azərbaycan ordu sıralarında qulluq eləməyə başlamış. Və 2020-ci il 44 günü Vətən müharibəsi zamanı əks hücum əməliyyatı başlayan zaman Füzuli istiqamətindən döyüşlərə qatılmış və oktyabr ayının ikisində qəhrəmancasına şəhid olmuşdur. Ölümündən sonra Azərbaycan Respublikası Prezidenti tərəfindən vətən uğrunda döyüşdə fərqlənməyə görə, Füzulinin azad olunmasına görə medallar ilə təltif olunmuşdur. Və Bayat Qorxmaz müəllim də vurğuladı. Bu günlərim həmin qəhrəman oğlun ruhu şaddır. Ona görə onun ruhu şaddır ki, onun ata-baba yurdu olan Ağdam rayon Kəngərli kəndi işğaldan azad olunub. Artıq onun ailəsi həmin kənddə yaşayır. Artıq onun böyük oğlu Aydın oradan orta məktəbə gedir. Və bilirsiniz ki, 2025-ci ilin bu ilin may ayının 10-unda Cənab Prezident Ağdam rayon Kəngərli kəndinin açılışını elədi. Orada kənd sakinləri ilə görüşdü. Yəni, bu gün fürsət yaranmışkən mən qısaca olaraq onu vurğulamaq istəyirəm ki, Kəngərli tayfası, yəni bu Azərbaycanda çox qədim soykökə malik olan tayfalardandır və Kəngərli kəndi də həmçinin Ağdamın ən qədim yaşayış məskənlərindən biri olur. Və həmin kəndin qəhrəman oğulları, gözəl ziyalıları olur. Bu günlərim artıq orada yeni elçinlər dünyaya gəlir, yeni elçinlər yaşayır və ona görə bu elçin məhz ona görə qəhrəmancasına şəhid olmuşdur ki, həmin kəndlərimizi işğaldan azad olsun. Onun babalarının uyuduğu torpaq artıq həmin torpaqda düşmən at oynatmasın. Və bugün onun ruhu şaddır. Bugün Kəngərlidən bura bir çox insanlar gəlib və demək olar ki, onların hamısı bugün gəlmək istəyər bura. Və mən ona görə sevinirəm ki, bugün Sona xanımın orada özünün öz ocağı var. Elçinin orada öz yuvası oradadır. Onun 2 dənə oğlu orada böyüyür. Cabir Novruzun bir şeiri var. Vətəni sevmək azdır, vətəni qorumaq gərək. Vətənim demək azdır, vətənin olmaq gərək. Yəni, vətəni bəli, qorumaq, onun müstəqilliyi əldə eləmək asandır. Ancaq onu daimi qoruyub, biz həmin torpaqları işğaldan azad eləmişik. Amma bu yaxın 5 ildə orada olan quruculuq işləri göz önündədir. Bugün orada məhz biz kütləvi informasiya vasitələrini izləyən zaman görürük ki, Cənab Prezident bir gün ərzində 5 rayon, 6 rayonda orada təməl qoyma mərasimlərində iştirak edir. Hər hansı bir tikintisi başa çatmış bir strukturun açılışında iştirak edir. Və bizi ruhlandıran da, bizi həyata bağlayan da məhz bu hadisələrdir. Bəli, şəhidlərimizə, qazilərimizə, veteranlarımıza borçluyuq, şəhid ailələrinə borçluyuq. Biz bunu bilirik. Qədirbilən xalqımız onsuz da bilirsiniz ki, orada bizim şəhid abidələrimiz var ki, onların bərpası istiqamətində işlər görünür. Orada da oranı ziyarət edən hər bir Azərbaycanlı
və ya da ziyarət edə bilməyən xaricdə yaşayan azərbaycanlılar həmişə vurğulayırlar ki, yəni biz şəhidlərimiz çox sağ olsunlar, onların valideynləri çox sağ olsunlar ki, onlar məhz bu günü, bu xoşbəxtliyi bizə yaşadırlar. Bəli, bu qəhrəmanlar haqqında çox danışmaq olar, amma havanın şəraitini nəzərə alıb, burada şeir demək istəyən şagirdlərimiz nəzərə alıb, qısaca olaraq çıxışımı qısa eləmək istəyirəm və sonunda da vurğulamaq istəyirəm ki, bəli, biz qazilər, veteranlar, yəni biz çalışmalıyıq ki, həmişə bu igid qardaşlarımızın adına layiq hərəkət eləyək. Olduğumuz yerdə, yaşadığımız kənddə olsun, qəsəbədə olsun, nümunəvi hərəkət eləyək. Hər hansı bir bu qəhrəmanlar məhz özləri sağlığında bir nümunə idi. İstər şəhid ailəsi kimi, istər qazi kimi bizlər daim onların adını uzaq tutmalıyıq, onların arzularını həyata keçirməliyik. Bunun üçün də biz həyatdan möhkəm yapışmalıyıq, onların övladlarının gözəl günlərini görmək üçün onları daha da yaxşı yetişdirməliyik. Şagirdlərimiz də buradadır. Yəni biz cəmiyyətdə ümumiyyətlə çalışmaq lazımdır ki, cəmiyyətə yararlı vətəndaş olaq. Yəni ələxüsus peşənin fərqi yoxdur. Ali təhsilli olmasa belə, təhsil almasa belə, olduğumuz yerdə daim biz nümunəvi vətəndaş olmalıyıq. Və bu qəhrəman oğullar necə ki nümunəvi idilər, onlar öz şirin canlarından keçdilər. Və bu günlərim dünyanın bütün siyasi arenalarında cənab prezident mətinlə, qürurla addımlayır. Çünki o bizə güvənir, o xalqımıza, bizlərə güvənir və bilir ki, biz daim onların arxasındayıq və o bizə arxalanır ona görə ki, biz həmişə təhsilə, idmanımıza fikir verib daim ölkəmizi, bayrağını dalğalandıracaq. Mən bir daha sizin hər birinizə öz minnətdarlığımı bildirirəm ki, mütəmadi olaraq biz hər tədbirdə demək olar ki, mən bura yeni insanların, yeni kollektivlərin hər birinin gəldiyini görürəm. Və sizlər, mən dünən də bir çıxışımda vurğuladım, sizlərin hər biriniz görəndə istər-istəməz sizin üzünüzə baxmaq olmur. Ona görə ki, sizin ağarmış saçınız, gözünüzdə olan o kədər, amma bir o qədər də sizin üzünüzdə mətinlik hiss olunur, görünür. Çünki siz o qəhrəmanları sizlər yetişdirdiniz. Və sizin Allah Taala gözəl gündə nəsib eləsin digər övladlarınızın həmin o necə ki bu günlərin biz Kəngərli kəndindən bura gəliblər, Elçinin ailəsi, digər o kəndlərimiz də inşallah ki qurulsun, həmin kəndlərə gedəsiniz, həmin kəndlərdə yaşayasınız. Mən hər birinizə öz minnətdarlığımı bildirirəm. Baxmaz mənim sizə də özlərim minnətdarlığımı bildirirəm ki, siz həmişə bu təbliğat aparırsınız. Çox sağ olun qardaş, Seyid də həmişə bizi çəkir, təbliğat aparır. Yəni bunun hər biri demək olar ki, çox təqdirə layiq işlərdir ki, biz təbliğatımız həmişə getməlidir. Evdə, işdə, işlədiyimiz yerdə, getdiyimiz yerlərdə həmişə biz bunları təbliğ eləməliyik ki, yəni buranı həmişə gəlib ziyarət eləmək də gərəkdir. Həmişə yeni bu gənclərimizin təhsilinə fikir verməliyik ki, bu gənclər bizim gələcəklərimizdir. Minnətdarlığımı bildirirəm hər birinizə. Dədə Qorqud filminə hər birimiz baxmışıq. Dədə Qorqud filmində belə bir söz deyir. Dədə Qorqud. Çoban daşı təmizləyir. Daşı təmizləyəndə deyir, nə varsan? Deyir ki, torpağı daşdan təmizləyirəm. Deyir, onu qoruya bilməzsənsə, onu təmizləməyə dəyməz. Yox, təmizləyirsənsə, onu qorumaq lazımdır. Bəli, artıq o torpaqlarımız bizimdir. Şəhidlərimiz, qazilərimiz, veteranlarımız daşdan təmizləyib. Biz artıq o dalğalanan bayrağımızı onu qoymamalıyıq ki, yerə insin. Və o cümlədən qoymamalıyıq yad düşmən ayağı bassın ora. Və indi bizim Quzanlı bir qəsəbə tam orta məktəbinin şagirdləri əmilərinə bir şeirlə qonaq gəliblər. Buyurun. Şəhidlik, vətən, torpaq, böyük əmallar uğrunda candan keçmək, özünü bu yolda qurban verərək ömür payını gələcək nəsillərin xoşbəxtliyinə bağışlamaqdır. Şəhidlik uca bir zirvə olmaqla yanaşı, həm də bir məktəbdir. Elə bir məktəb ki, biz o məktəbin igidliyi, mərdliyi, cəsurluğu, vətən uğrunda candan keçməyin nə olduğunu öyrənirik. Hər dəfə şəhid məzarlarını ziyarət edəndə, zirvənin əlçatmaz olduğu qədər də qürur verici bir məqam olduğunu dərk edirik. Hər kəsə o müqəddəs adı, şəhidliyi qazanmaq qismət olmur. Bugün bizim qürur mənbəyimizə çevrilən şəhidlərimizlə Azərbaycan xalqı fəxr edir. Bu qəhrəman oğullarımızın biri də Mahmudov Elçindir. Elçin Mahmudov 7 iyul 1998-ci ildə anadan olmuşdur. 2017-2018-ci illərdə
Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmət keçmiş, 2019-cu ildən eyni hərbi birləşmədə müddətdən artıq hərbi xidmət qulluqçusu olaraq hərbi xidmətini davam etdirmişdir. Azərbaycan ordusunun əsgəri olan Elçin Mahmudov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsində tankçı olaraq iştirak etmişdir. Füzulinin azadlığı uğrunda vuruşmuş və Füzuli rayonu istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olmuşdur. Ondan geriyə iki oğlu Mahmudzadə Aydın və Mahmudzadə Uğur Yadigar qaldı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə şəfa versin. Elçinin məzarı üstündə ona və bütün şəhidlərimizə səslənirəm. İnanıram ki, onlar bizi eşidir və görür. Əziz şəhidlərimiz, xalqımız sizi heç vaxt unutmayacaq və sizin əmanətlərimizi hər zaman baş üzərində tutacaq. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı, bilmirəm sevinim ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ayana saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyil nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Vətənin köməyə ehtiyacında, yetdilər imdada dar ayağında. Qanların tökdülər torpağı uğrunda. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Məğrurluq necə də sənə yaraşır, ay mənim məğrur duran şəhidim. Məğrurluq sənə necə yaraşır, ay mənim məğrur duran şəhidim. Mən kiməm, mən sizə tərif yazım ki, sizi tərif edir Quran şəhidim. Göstərdiniz dünyaya bu xalqın gücün, bir örnək oldunuz nəsillər üçün. Şərəflə yaşadınız, şərəflə köçün, düşmənin bağrını yaran şəhidim. Baş əymədiniz nə zülüm, nə zillətə, ruh verdiniz ruhunuzla millətə. Qurban olum o sizdəki qeyrətə, Xocalı qisasını alan şəhidim. Bu uğur, bu qələbə zəfər sizindir, cənnətə aparan səfər sizindir. Bu gücün çatdığı əsər sizindir, üçrəkli bayraqda yatan şəhidim. Asta basın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda, sönmüş şəhid həvəsi var. Qurban olum yavaş gəzin o dağlarda, o daşlarda. Qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq, bərk qucaqla sən balanı. Güllə dəymiş şəhidimin dağlar boy evdə körpə yarası var. Payız gəlir, yenə gözüm yaşlıdır. Neçə şəhid verdim, ağladım. Soruşmayın, niyə gözüm yaşlıdır? Mən şəhidimə laylay dedim, ağladım. Qurban olum sizdə olan qeyrətə. Vətən üçün candan qurban verən millətə. Üstə qıyan düşmən gəlsin lənətə. Göz yaşımı sildim, ağladım. Sizin kimi vətən sevən görmədim. Göz qırpmadan candan keçən görmədim. Torpağına canım deyən görmədim. Bugün sizi vətən bildim, ağladım. Mən bunu həmişə deyirəm. Onu o qulağınızdakı sırğa kimi yadınızda saxlayın. İstər siz, istər oğlanlar. Bizim hər bir uğurumuzda şəhidlərimizin əməyi var. Onu yadınızda saxlayın. Ali məktəbə girdiniz, buranı gəlin ziyarət edin. Çünki bura bizim Məkkəmiz, Mədinəmizdir. Bura bizim ziyarətgahımızdır. Bu oğlanların sayəsində hər biriniz rahat təhsilinizi alırsınız, rahat hazırlığınıza gedirsiniz. Bir dənə güllə boran səsi eşitmədən, artıq qulağınız gözəl sözlər eşidir. Bax, bu sözləri həmişə yadınızda saxlayın. Və indi buyursun qardaşımız şəhidlərimizin ruhuna dualar oxusun, siz düşünün. Bismillahirrahmanirrahim.
سبح اسم ربك الأعلى الذي خلق فسوى يصفون وسلام على المرسلين والحمد لله رب العالمين من الآن إلى يوم الدين آمين يا رب العالمين ويا قاضي الحق الصالحين إلهي آمين. اللهم بلغ هذا القرآن إلى روح المرحوم المحفور المعلوم بحق نبينا وله الطاهرين جميعا شهد نزله الشعب وبحق حرمة سورة الفاتحة.